الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد. Deməli qardaşlar, uca Allahın müvəffəqiyyəti ilə qəlblərin islahı haqqında hədislərə davam edirik. Biz keçən dəfə götürdük ki, qəlblər Rəhmanın iki barmağı arasında istədiyi tərəfə çevirir və qəlblərin bəzi vəsfləri var. O vəsflərdən birincisi dedik ki, ayədə də keçdiyi kimi nədir? Körlük, qəlblərin körlüğü. Allah Azza və Cəllə deyir ki, gözlər kör olmur, yəni kör olan sinələrdəki nədir? Qəlblərdir. Deməli, həmin xəstəliklərdən biri də, xəstə qəlblərin əlamətlərindən biri də nədir? Qəlblərin qıfıllı olmasıdır. Qıfıllı qəlblər. Necə ki, Allah Azza və Cəllə Muhammed surası 24-cü ayda buyurur ki, Əm alə qulubin əqfəluhə Yoxsa qəlbləri qıfıllıdır. Yoxsa onların, yəni qəlbləri qıfıllıdır. Bu cümlə sual formasında olsa da əksinə nədir? Yəni, onların qəlbi qıfıllıdır. Əksinə, məhz onların qəlbi qıfıllıdır. Ona görə də qəlblər qıfıllı olduğu üçün həmən o qəlblərə doğru mənalar daxil olmur. O qəlbdə olan o şərrə görə, fəsada görə onlar artıq nə olub? Qıfıllanıb, bağlanıb. Xeyr, həmən qəlblərə heç vaxt girmir. Sanki deyir, həmən qəlblər döyülən bir qapıdır. Kimsə o qapıdan içəri keçmək istəyir, amma qapı qıfıllıdır. Döyür, döyür, qapı qıfıllıdır, bağlıdır. Həmən o qıfılı açmayınca sən ora girənməzsən. Mümkün deyil. O qapının arxasına sən keçə bilməzsən. Bax, qəlb də elədir. Qəlbdə də həmən o qıfıl olduğu müddətcə oraya iman daxil olmur. Və doğru mənalar neynəmir? Daxil olmur, qardaşlar. Və sonra əlamətlərdən, yəni xəstəliyin, qəlbin xəstəliyin əlamətlərindən, vəsflərindən möhürlü qəlblər. Qıfıllı qəlb başqa bir də var ki, möhürlü qəlb. Necə ki, Allah Azza və Cəllə ayədə buyurur ki, Xatəməllahu alə qulubihim Allah onların qəlblərini möhürləmişdir. Bəqərə surəsi 7-ci ayə. Sonra Nəhl surəsi 108-ci ayədə buyurur ki, Təbəəllahu alə qulubihim Allah onların qəlblərinə möhür vurmuşdur. Bu iki kəlmə də xatəmə və təbəə ikisi də yaxın mənalı sözlərdir. Yəni, möhürlənib, örtük çəkilib üzərinə, örtülüb, heç nə girmir ora. Üstündə nə var? Örtük var. Bu da qəlblərin nə idi? Vəsiflərindən biridir. Deməli, necə qəlb? Hansı qəlbdir? Xəstə qəlblərin vəsiflərindən? Möhür, qıfıllı, sonra möhürlü, möhür vurulmuş, örtük çəkilmiş qəlblər. Həmçinin xəstə qəlblərin vəsiflərindən biri də odur ki, necə ki, Allah Azza və Cəllə Ən'am surəsi 25-ci ayda buyurur, وَجَعَلْنَا عَلَى قُلُوبِهِمْ أَكِنَّةً أَنْ يَفْقَهُهُ وَفِي آذَانِهِمْ وَقَرَى وَإِنْ يَرَوْ كُلَّ آيَةٍ لَا يُؤْمِنُوا بِهَا Onu anlamasınlar deyə onların qəlblərinə pərdələr çəkdik. Qulaqlarına da ağırlıq verdik. Onlar hər cür möcüzə görsələr, yenə də inanmazlar. Və digər ayədə, İsra surəsi 46-cı ayədə Allah Azza və Cəllə buyurur ki, وَجَعَلْنَا عَلَى قُلُوبِهِمْ أَكِنَّةً أَنْ يَفْقَهُهُ وَفِي آذَانِهِمْ وَقْرًا وَإِذَا ذَكَرْتَ رَبَّكَ فِي الْقُرْآنِ وَحْدَهُ وَلَّوْ عَلَى أَدْبَارِهِمْ نُفُورًا Quranı deyir, anlamasınlar deyə biz onların qəlblərinə örtüklər çəkdik. Qulaqlarına da tıxaclar vurduq. Sən Quranda Rəbbinin tək Allah olduğunu yada saldığın zaman onlar bu dəvətə nifrət edərək arxalarını çevirib gedərlər. Və sonra Kəhf surəsi 57-ci ayda Allah Azza və Cəllə buyurur ki, İnnə cəalnə alə qulubihim əkinnətən ən yəfqahuhu və fi əzənihim vəqra və in təd'uhum iləl hudə fələn yəhtədu idən əbədə. O Quranı anlamasınlar deyə biz onların qəlbinə örtüklər çəkdik.
qulaqlarına da tıxac vurduq. Sən onları doğru yola çağırsan da, onlar heç vaxt doğru yola gəlməzlər. Baxın, bu ayələrdə bu kəlmələr ki var, əkinnə, vaqra, bunlar nədir? Örtüklər, tıxaclar mənasındadır. Bax, qəlblərinə örtüklər, qulaqlarına tıxaclar çəkdik deyir. Və Fussilət surəsi 5-ci ayda Allah Azza ve Celle buyurur, onların adından, onlar deyirlər. Deyirlər, qulubuna fi əkinnətin mimmə təd'unə iləhi və fi əzəninə vaqrun və min beyninə və beynikə hicab. Fə'məl innənə amilun. Onlar deyirlər. Yəni, həmən küfr əhli, müşriklər, haqqı qəbul etməyənlər. Bizi dəvət etdiyinə qarşı qəlbimiz qapalıdır. Qulaqlarımızda karlıq və bizimlə sənin aranda bir örtük vardır. Sən öz dininə əməl et, biz də öz dinimizə əməl edəcəyik. Burada özləri artıq bu şeyi nə edirlər? Qəbul edirlər, özləri deyirlər. Deməli, burada örtüklərdən gedir. Amma fərqli-fərqli örtüklərdən gedir söhbət. Bax, qəlbin örtüyü deyir, burada deyir, əl-əkinnə. Əkinnə deyir ona. Qəlbin örtüyü. Qulağın örtüyünə vaqr deyir. Vaqr. Yəni, bir tıxac. Örtük mənasındadır. Bu da bir tıxac. Və gözün də örtüyünə deyir, hicab. Hicab var, deyir bizim aramızda. Yəni, bir pərdə, bir maniyə, bir əngəl var. Yəni, biz sənin kəlmələri başa düşmürük. Eşitmirik, nə də görmürük. Sənin kəlmələri eşitmirik, eşitsək də başa düşmürük, nə də göstərdiyin o dəyərləri biz görmürük. Biz sənləndir elə bir məqamdayıq ki, elə bir yerdəyik ki, sənin dediyi, yəni görmürük. Sənin dediyi qəbul etmirik. İbn Abbas radiyallahu anhuma deyir ki, onlar deyir, dedilər ki, qəlblərimizdə nə var? Örtük var. Bir qılıf var. Necə ki, oxların qılıfı olur. Oxları salırlar qılıfın içinə, belə bir qabı olur. Ay, sağ ol, qabına. Sağ ol, iş adamsın. Oradan çıxardı, nə edir? Atır. Amma o özü nədə olur? Belə qılıfın içində. Və onların da, bax, qəlbləri deyir, o cürdür. Qılıfın içindədir. Müqatil də deyir ki, onların qəlblərində bir qıta var. Bir örtük var. Fələ nəfqahu mə təqul. Yəni, bizim qəlbimizdə bir örtük var. Ona görə də biz sən dediyini nə edəmirik? Anlamırıq. Deməli, əlamətlərdən biri də nədir? Qəlblərin vəsitlərindən örtüklü qəlblər. Deməli, bax, qıfıllı qəlblər, möhürlü qəlblər, örtüklü qəlblər. Vay o kəsin halına ki, bunlar üst-üstədir. Həm qıfıl var, həm qıfılın üstündə bir möhürü var, həm onun üstündə bir dənə örtüyü var. Üst-üstə. İnsanın azması üçün onlardan biri də kifayət edir şübhəsiz ki, amma bunlar üst-üstə olanda vəziyyət daha da gərginləşir. Əlamətlərdən biri də odur ki, qardaşlar, deyir ki, Allah Azza və Cəllə Kəhf surəsi 100-cü ayəsində وَعْرَدْنَا جَهَنَّمَ يَوْمَ اِذٍ لِلْكَافِرِينَ عَرْضًا أَلَّذ۪ينَ كَانَتْ اَعْيُنُهُمْ ف۪ي غِطَاءٍ عَنْ ذِكْرِي وَكَانُوا لَا يَسْتَطِيعُونَ سَمَعًا. O gündür biz cehennemi kafirlere aşkar göstererek, o keslere ki, gözleri beni anmaktan kapalı idi. Beni zikretmekten kapalı idi gözleri. Özleri de eşide bilmirdiler. Gözləri qapalı idi, özləri də eşidə bilmirdilər. Bax, burada deməli nədən danışır? Ayədə keçir ki, o gün biz cəhənnəmi kafirlərə aşkar göstərərik, o kəslərə ki, gözləri məni anmaqdan qapalı idi, gözləri qapalı idi, özləri də eşidə bilmirdilər. Bax, buradan deyir, iki məna çıxır. Birincisi odur ki, zikri gərəkdirəcək şeylərdən gözlərində nə var idi? Örtük var idi. Gözlərində örtük var idi və onlar zikri görə bilmirdilər. Zikr edəcək bir şeyləri görə bilmirdilər. Allahı zikr edə bilmirdilər. Allahın ayətlərini görmürdülər. O kovni ayətləri görmürdülər.
tövhidə dəlalət edən dəlilləri görmürdülər. Allah Azza və Cəllə təəccüb doğuran o qüdrətini, əzəmətli qüdrətini nə edirlər? Görmürdülər. Hər kəsin gördüyünü onlar görmürdülər. Niyə? Çünki gözlərində örtük var idi. Və ikinci məna isə odur ki, onların qəlblərinin gözündə örtük var idi. Sadəcə bu gözlərində yox. Qəlblərinin də gözlərində nə var idi? Örtük var idi və onlar ona görə Quranı fəhm etmirdilər və tədəbbür etmirdilər və Quranın doğru yoluna yönəlmirdilər. Ona görə də deyir, bax, burada elə bir ki, iki dənə örtük önə çıxır. Birinci qəlbin örtüyüdür önə çıxır. Ən birinci nədir? Qəlbin örtüyü. Sonra deyir, bu gətirib gözün örtülməsinə gətirib çıxarır. Birinci, qəlb örtülür, qəlb gözü örtülür, haqqı görmür. Sonra bu gətirib həqiqi gözlə müşahidə edəcək bir şeyləri belə görməməyə gətirib çıxarır. Allah Azza və Cəllə o qədər ayətləri var, o qədər dəlillər var, möcüzələr var, düzdür, görmür. Oradakı haqqa dəlalət edən Allahın varlığına, birliyinə, təkliyinə, qüdrətinə, yaratmasına dəlalət edən dəlilləri görmür. Bu tipli ayələrdən biri də Bəqərə surəsi 88-ci ayədə Allah Azza və Cəllə buyurur ki, وَقَالُوا قُلُوبُنَا غُلْفْ بَلَّعَنَهُمُ اللّٰهُ بِكُفْرِهِمْ فَقَالِيلًا مَا يُؤْمِنُونَ Onlar deyirlər ki, deyir, bizim qəlblərimizdə örtüklər vardır. Xeyr, deyir. Allah onları küfürlərinə görə lənətləmişdir. Odur ki, olduqca az anlayırlar. Və digər ayədə, Nisa surəsi 155-ci ayədə buyurur ki, Allah Azza və Cəllə, فَبِمَا نَقْدِهِمْ مِيثَاقَهُمْ وَكُفْرِهِمْ بِآيَاتِ اللَّهِ وَقَتْلِهِمُ الْأَنْبِيَاءَ بِغَيْرِ حَقٍّ وَقَوْلِهِمْ قُلُوبُنَا غُلْفٌ بَلْ تَبَعَ اللَّهُ عَلَيْهَا بِكُفْرِهِمْ فَلَا يُؤْمِنُونَ إِلَّا قَلِيلًا Onlar əhdlərini pozduqlarına, Allahın ayələrinə küfr etdiklərinə, peyğəmbərləri haqsız yerə öldürdüklərinə və qəlblərimiz qapalıdır demələrinə görə lənətə düşər edildilər. Xeyr, küfürləri üzündən Allah onların qəlblərini möhürləmişdir. Onlar olduqca az inanırlar. Bəhanə gətirirlər ki, üzür gətirirlər ki, bilirsən, sən iman eləyirsən, çünki sənin qəlbində örtük yoxdur. Amma mənim qəlbimdə örtük var. Mən ona görə üzürlüyəm, yəni, sanki. İman etmədiyimə görə üzürlüyəm, yəni. Sən iman etdiyin şeyə mən iman edə bilmirəm. Amma Allah Azza və Cəllə onlara rədd edir, xeyr deyir, əksinə o qazandıqları küfürlərə görə Allah onları lənətləmişdir, qəlblərini möhürləmişdir. Qaldırır aradan Allah Azza və Cəllə onların o bəhanələrini. İbn Abbas radiyallahu anhümə və Qatadə və Mücahid deyir ki, sankidir onlar iddia edirlər ki, elə bizim qəlbimiz elə bu cür yaradılıb. İndi yox, yaradılışdan yəni belədir. Allah bizi belə yaradıb yəni. Üzür gətirirlər və səbəbi hara qaldırırlar, Allaha qaytarırlar. Ki, yəni Allah bizi belə yaradıb və iman etmədiklərinə görə də ona görə də üzrlüdürlər. Çünki Allah bizi belə yaradıb. Vallahi mən belə insanları müşahidə edirəm ki, indi də mənə qarşıma çıxıb belə insanlar. Mən istəyirəm, deyir. Amma olmur da, eləyəmirəm. Allah məni belə yaradıb. Allahı səbəb gətirir. Yəni ki, Allahdır məni iman etdirməyən. Allah Azza və Cəllə deyir, onları yalanlayır. Deyir, Bəl təbəallahu aleyhə bi kufrihim. Əksinə, Allah onların küfrünə görə onların qəlbini qapatmışdır, möhürləmişdir. Başqa bir ayədə isə deyir ki, Bəl lə'nəhumullahu bi kufrihim. Allah onların küfrünə görə onlara lənət etmişdir. Ona görə də onların artıq nəyi qalmır? Bu məsələdə üzrü qalmır. Allah Azza və Cəllə açıq aydın xəbər verir ki, onların müvəffəqiyyətdən uzaq qalmaları, hidayətdən uzaq qalmaları öz küfürlərinə, öz günahlarına, asiliklərinə görədir. Özləri seçiblər. O küfrü onlar özləri seçiblər. Allah Azza və Cəllə onları bu küfrü məcbur etməyib ki, siz bu küfrü edin, bu asili edin. Özləri seçiblər o günahı. Özləri seçiblər
o asilikləri, o küfürləri imanı seçmək əvəzinə bax o küfrü seçiblər. Və Allah Azza və Cəllə də onları cəzalandırıb. Allah Azza və Cəllə də onların qəlblərini möhürləməklə, onları lənətləməklə nə edib? Onları cəzalandırıb. Bu onların cəzasıdır. Onların əməllərinin nə idi? Cəzası. Və onların qəlbi həmən bu qıfıllardan, həmən bu möhürlərdən açılmayacaq. Nə Quranın mənalarını başa düşəcəklər, nə hidayəti, nə imanı. Bu küfürləri üzərində də qalırlar. Niyə? Çünki Allah Azza və Cəllə onların qəlblərini möhürləyib. Və möhürlənməyin səbəbi də nədir? Məhz özləridir. Öz günahları və imanın əvəzinə küfrü seçmələri. Bilə-bilə. Bilə-bilə küfrü seçmələri. Bir var insan bilməzlikdən nəsə bir iş görər. Onlar isə bilə-bilə ki, bu imandır, bu haqqdır, bu yaxşıdır. Bu isə batildir, pisdir, qadağandır. Şuurlu şəkildə, bəli. Şuurlu şəkildə onu seçib o küfrə yönəldikləri üçün Allah Subhanahu taala onları cəzalandırıb və onların qəlblərini möhürləyib, onların qəlblərini qıfıllayıb, onların qəlblərini örtükləyəcək. Və bu onlar üçün nədir? Üzür deyil. Bu onlar üçün üzür deyil. Bu onların öz günahlarına görədir. Və bugünkü dərsimiz bu qədər, qardaşlar. Uca Allahdan dilərim bizə eşidib faydalanardı etsin. Allah Subhanahu taala bizlərin qəlblərini haqq üzərinə sabit etsin. Amin. Allah Subhanahu taala bizləri günahlarımız üzərində, günahlar üzərində israr edərək qəlblərimizin möhürlənməyindən, haqqdan uzaqlaşdırılmaqdan bizləri qorusun. Amin. Subhanəkallahumma bihamdik, əşhadu an la ilaha illa ent, əstəğfiruka və etubu ilayk.